Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Bugün Prezident İlham Əliyev Özbəkistan Prezidenti Şavkat Mirziyoyevə zəng edib. Dövlətimizin başçısı Şavkat Mirziyoyevi ad günü münasibəti ilə təbrik edib, ona fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıb. Şavkat Mirziyoyev göstərilən diqqətə və təbrikə görə minnətdarlığını bildirib. Azərbaycan Prezidenti dövlət səfəri zamanı ona və nümayəndə heyətinə göstərilən qonaqpərvərliyə görə bir daha minnətdarlığını bildirib. Özbəkistan Prezidentini Azərbaycana rəsmi səfərə dəvət edib. Dəvət minnətdarlıqla qəbul olunub, dövlət başçıları məmnunluq hissi ilə qeyd ediblər ki, Azərbaycan Prezidentinin səfəri zamanı əldə olunan bütün razılıqlar icra edilir. Vurğulanıb ki, səfərdən bir ay vaxt keçməsinə baxmayaraq, ticarət, sənaye, energetika, kənd təsərrüfatı, nəqliyyat sahələri ilə bağlı müvafiq dövlət orqanlarının rəhbərlərinin qarşılıqlı səfərləri çərçivəsində əməkdaşlığın genişləndirilməsi ilə əlaqədar razılığa gəlinib. Qeyd olunub ki, avqustun əvvəlində Daşkənddə Azərbaycan-Özbəkistan birgə hökumətlərarası komissiyasının növbəti iclası və Azərbaycan, Özbəkistan, Türkiyə Xarici İşlər, İqtisadiyyat və Nəqliyyat Nazirlərinin üç tərəfli görüşləri keçiriləcək. Söhbət zamanı Prezident İlham Əliyev bu yaxınlarda Qaraqalpaqstanda baş verən hadisələrlə bağlı bir daha Özbəkistan Prezidentinə öz dəstəyini ifadə edib və Azərbaycanın həmişəki kimi Özbəkistanın yanında olduğunu bildirib. Şavkat Mirziyoyev bu dəstəyə görə təşəkkürünü ifadə edib. Söhbət zamanı əməkdaşlığımızın gələcək inkişaf perspektivləri və dövlət başçıları arasında təmaslarla bağlı fikir mübadiləsi aparılıb.